Bu hədisdən də gördüyümüz kimi və digər başqa neçə-neçə dəlillərdən gördüyümüz kimi bir insanın İslam'a daxil olması onun şəhadəti gətirməsi ilə olur. Yəni kim bu şəhadət kəlməsini gətirərsə bu iki şəhadəti Lə iləhə illallah Muhammedə Rasulullah Əşhədü ən Lə iləhə illallah və Əşhədü ənnə Muhammedən Abduhu və Rasul. Bu şəhadəti kim gətirərsə bu onun İslam'a girməsinə kifayətdir. Və bu mükəlləf olanın üzərinə düşən birinci vacibdir. Ən birinci vacib. Və bu şəhadət olmadan, yəni bu iki şəhadət olmadan bir kafirin İslam dininə daxil olması mümkün deyil. Yəni bu iki şəhadəti o nə etməlidir? Qəbul etməlidir. Bax, bəzi mütəkəllimlər, əşarilər, mötəzilələr, məturudilər və s. bu bidət firqələr ki var, bunlarla əhl-i sünnə və cəmanın arasında bu şeydə nə var? Fərq var. Biz əhl-i sünnə və cəman olaraq etiqad edirik ki, bu şəhadəti gətirəndə insan İslam'a daxil olur. Amma bu mütəkəllimlər ki var, bunlar özlərindən bəzi ağılla fikirləşib, ağılla gedib bəzi qaydalar ortaya çıxarıb qoyublar. Bax, əhl-i sünnə və cəmaya görə, Lə iləhə illallah, Muhammedə Rasulullah deyirsə insan İslam'a daxil olur. Və buna dair bir çox dəlillərimiz var. Elə bayaq ki, hədis də buna dəlildir. Bundan əlavə bir çox da ayələr var, hədislər var, dəlillər var. Düzdür. Bunlar isə deyirlər ki, baxın, bunların düşdüyü problemə bir neçə mərhələyə bölünür. Bir neçə sözləri var bunların. Birincilər deyirlər ki, insan Allahı bilməlidir. Allahı bilməlidir, sonra Allaha iman etməlidir. Allahı bilir, sonra Allaha iman edir. Yəni hələ iman etməyib. Allahı bilməsə deyir, Allaha iman edə bilməz. Belə bir şək şübhə gətirirlər. Allahı bilməsə insan necə deyir Allaha iman edə bilər? Amma halbuki insanın fitrətində, insanın fitrətində nə var? Allah Azzə və Cəllə o fitrəti insana qoyub. Necə ki hədislərdə də gəlir kullu mauludin yuladu alal fitra. Hər bir doğulan uşaq fitrət üzərə doğulur. Fəəbəvəhu yuhəvvidənihi av yunasranihi av yuməccisənihi. Atası, anası ya onu Yahudi edir, ya Nəsrani edir, ya da Məcus edir. Amma fitrət üzərinə doğulub deyir. Peyğəmbər sallallahu əleyhi və səlləm səhih hədisdir. Bax deyir ki, hər bir doğulan uşaq fitrət üzərə doğulur, amma atası, anası onu ya Yahudi, ya Nəsrani, ya da Məcus edir. Daha sonradan yəni o dəyişdirirlər. Və qeyd olunmayan nədir? İslam. Fitrət üzərə doğulan İslamdır. İslam üzərə doğulur. Fitrət üzərə doğulur. Tövhidə meyilli olaraq doğulur. İnsan tövhidi qəbul etməyə meyilli olaraq doğulur. Fitrətində var bu. O sadəcə o risalət ona gələndə onu sadəcə qəbul edir. Ona görə də bir insana artıq sən Lə iləhə illallah Muhammedə Rasulullah dedizdirirsən, bu şəhadəti gətirirsən, bu onun İslam'a girməsinə kifayətdir. Bir çox hədislər var. Peyğəmbər sallallahu əleyhi və səlləm Əbu Talibin yanına gedir xəstəliyi vaxtı. Nə deyir? Ey əmi, bir dənə Lə iləhə illallah dinən, Allah qatında sənə şəfaətçi olun. Düzdürmü? Lə iləhə illallah dəvət eləyir. Sonra o Yahudi uşağa Peyğəmbər sallallahu əleyhi və səlləm gedir Lə iləhə illallah Muhammedə Rasulullah dəvət eləyir. Kəlmə-i təvhidə dəvət eləyir. Və o uşaq Lə iləhə illallah deyir. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, onu oddan çıxaran Allah'a həmd olsun. Lə iləhə illallah dəvət edir. Peyğəmbər sallallahu əleyhi və səlləm dəvətində biz görmürük ki, o al ma'rifətullah, nazar, qastun ilə nazar və şək. Belə bir şeylər görmürük Peyğəmbər sallallahu əleyhi və səlləm dəvətində ki, Allahı tanımağa, Allahın ayətlərinə birinci baxmağa, hələ Allaha imandan qabaq. Və yaxud da ki, Allahın varlığına şək edib, Allaha imana şək edib, sonra yəqinliyə gəlmək. Belə bir şey yoxdur. Əfilləhi şəkkun. Allahda da şək var, Allahın varlığına şək var, buna şək etmək olar. Bu yəqinlikdir. Ona görə də Peyğəmbər sallallahu əleyhi və səlləm dəvətdə biz bunu görürük. Birbaşa Lə iləhə illallah Muhammedə Rasulullah dəvət edir. Hətta bəziləri gəlib soruşanda ki, mənə Allahın öyrətdiyindən öyrət deyib ki, Allahın ibadətə layiq haqq məbud olduğunu və mənim onun rəsul olduğunu qəbul etsən, bəzi edib qəbul etdim. Onun şəhadətini qəbul edib Peyğəmbər sallallahu əleyhi və səlləm. Və heç bir şək, nazar, qasdu ilə nazar Mərifətullah. Belə şeylər yoxdur. Amma biz buna necə yanaşırıq? Bu ayətlərdə var. Əfələ yətədəbbərunəl-Quran. Və yaxud da ki, ayətlərə
Əfələ yandırına iləl ibli keyfə xuliqat. Onlar dəvənin yenicə yaratdığını baxmırlar mı, görmürlər mi və s. Bunlar bizim o iman gətirdikdən sonra imanımızı möhkəmləndirən, gözəlləşdirən, artıran məsələlərdir. Amma imanımızın əsli deyil. Yəni, iman etmək üçün səbəblərimiz onlar deyil. Fərqi başa düşürsünüz, qardaşlar. Bizim iman etməyimiz üçün onlar səbəb deyil ki, biz ağaca baxaq, gülə baxaq, balığa baxaq, ulduza baxaq, dəvəyə baxaq, sonra iman eləyək. Xeyr, biz iman eləyirik. Allahın varlığında da şək varmı? Biz Allaha iman eləyirik. Bu bizim fitrətimizdədir. Ondan sonra o şeylərə baxıb, Allahın yaratdıqlarına baxıb, imanımızı daha da artmasını sağlayırıq. İmanımızın daha artması səbəbdir onlar bizim. Fərq burada. Bunlar isə deyirlər ki, bax, bir neçə bunlar da, əslində İbn Teymiyyə rahimehullah deyir ki, bunları hamısını istəsən bir dəstə olaraq götürə bilərsən. Bir dəstədir bunlar, aqlaniyunlar, ağıl, mütəkəllimlər, ağlı dindən, nəqlindən, nasdan önə çəkənlərdir bunlar. Biz, əhl-i sünnə vəl cəmə olaraq, biz deyirik ki, bizim ağlımız nəqlə tabidir, Quran və sünnəyə tabidir. Birinci nəql gəlir, vəhi, subhanallahülazim, Allahdan gələn vəhi. Sən bunu necə ağlımın süzgəcindən keçirə bilərsən? Bunlar deyirlər ki, biz ağlımızdan keçiririk, naqis, orada bir dənə parantez içində, dırnaqçası, naqis ağlımızdan keçiririk. Ağlımıza batanı qəbul edirik. Ağlımıza batmayanı isə qəbul etmirik. Haşa lillah. Bunlar nə qədər cürətlidirlər. Nə qədər özlərini böyük təkəbbürlük göstərirlər. Nə qədər özlərini böyük bir şey sanırlar bunlar. Aləmlərdə zərrədirlər. Zərrədirlər. Allahın bütün bu xəbərlərini, vəhini öz o cılız ağıllarının süzgəcindən keçirib qəbul etdirməkdir. Və ağıllar da müxtəlifdir. Sabah biri çıxacaq, onun ağlını qəbul etdim, bu da qəbul etdim. Sənin ağlını qəbul etdim, mənim ağlımı qəbul etmir. Sən necə nisbət ola bilər? Ona görə biz nə deyir? Əhl-i sünnə və cəma. Elə ağıllılar əhl-i sünnə və cəmadır ki, ağıl sənə onu göstərir ki, sən vəhiyə tabir olsan. Ağıl sənə ona yönətmir ki, sən o ağlının süzgəcindən keçirəsən, ağlıma batı. Elə şeylər var ki, sənin ağlın onu dərk etməyə bilər. Sən onu inkar mı etməlisən? Və bu bəladır. Və bunlar nə deyirlər? Deyirlər ki, biz birinci Allahı tanımalıyıq. Sonra Allaha iman etməliyik. Birincisi, La ilahe illallah Muhammed Rasulullah. Müsəlmanlar icma eləyiblər. Və bir çox icma qeyd edir alimlər ki, La ilahe illallah Muhammed Rasulullah demək, insanın İslam'a daxil olması da kifayətdir. Müsəlmanlar bu üzərində icma eləyiblər. Bax, bunlar nə deyirlər? Ümumi götürsək, birinci, Allahı bilməyi, Allahı tanımağı səbəb qoyurlar, sonra imanı. Təfsilata gələndə bir neçə şöbələr ayrılır. Onlardan biri, bax, deyir ki, birinci Allahı bilirsən, sonra iman edirsən. İkincisi deyir ki, bilməkdən qabaq, baxırsan, nazar deyirlər buna, baxırsan dəlillərə, kovni dəlillərə, şəri dəlillərdən onlar demirlər. Yəni ki, mən Quran ayətləri, sünnə ayətləri, o yox. Kovni dəlillərə, Allahın yaratdığı məxluqata deyir, baxırsan, Allahın qüdrətini görürsən, dərk eləyirsən, bilirsən, Allahın tanıyırsan artıq, mərifətullah səndə formalaşır, ondan sonra iman eləyirsən. Fikir verin, bax, bu ardıcılığa fikir verin, səni Allahdan uzaqlaşdırır. Sənin iman etməməyin üçün sanki sənin qarşıva səddlər qoyurlar. Biz insanların iman etməsinə çalışırıq. Peyğəmbər sallallahu əleyhi və səlləm dəvətində biz baxırıq ki, insanların o lə iləhə illallah deyərək İslam'a girməsinə təşviq eləyib. Və kim ki lə iləhə illallah deyib, onun İslamını dərhal qəbul eləyib, təsdiq eləyib. Bunlar isə sanki o lə iləhə illallahı deməsinlər deyənə qarşısına belə maniyələr qoyar kimi görsənir. Bax, birincisidir mərifətullah. Allahı bilməlidir, sonra iman etməlidir. Bilmədən necə iman elə bilər deyir. Hətta bunu sinələrini genişləndirib danışırlar. Birinci, insan Allahı bilməlidir, insan Allahı tanıma, yoxsa onun imanı necə ola bilərsə. Onsuz da insanın fitrətinə Allah Azə və Cəllə bunu yerləşdirib. Allah Azə və Cəllə insanın fitrətinə öz tövhidini yerləşdirib. Bax, və sadəcə risalət gəlir, Peyğəmbər sadəcə onu xatırladır. Xatırladır, o da dərhal qabul edir bunu. Sağlam fitrət əhli. Bax, ikincisi gör nə deyir. İkincisi deyir ki, Allahı bilmək üçün sən mütləq birinci baxmalısan. Yəni, baxmadan dəlillərə, kovni ayətlərə, baxmadan, fikirləşmədən sən heç bilə də bilməzsən. Artıq bir dənə də sanki əngəl qoydu. Baxmaq. Ondan sonra üçüncü, bir az uzaqlaşdırdı. Baxmağa əzm etmək. Bir var baxmaq. Bir də var baxmağa əzm etmək,
Yəni insan baxmağa əzm etməlidir. Bunlar indi onların fəlsəfəsində yəqin ki mənaları var da. Baxmağa əzm etmək budur, baxmaq budur, baxmağa meyllənmək budur və s. Baxmağa əzm etməlidir, baxmalıdır, sonra Allahı tanımalıdır, ondan sonra iman etməlidir. Səddlərə bax. Nə qədər insanlar onların zənni ilə bu imtihanlardan kəsiləcək? Allahu aləm. Çünki onların dediyinə görə elə insanlar olsun ki, ağlına batmayacaq. Kifayət deyil mənim üçün deyəcək. Məsəl üçün. Bu Allaha iman etməyə maniyədirmi? Baxmağa deyir, əzm etmək. Bu üçüncü olaraq baxmaqdan da əvvəl. Birinci əzm edir baxmağa, sonra baxır. Dördüncü olaraq gətirir ki, həmən o nəzərin də, o baxmağın da ilkin dərəcələri var. İlkin dərəcələri, sonra baxmağa əzm edir, sonra baxır. Sonra da artıq Allaha tanıyır. Beşinci isə lap müsibətdir. Beşinci isə lap müsibətdir. Nurculardan biri özü dili ilə mədir, özü dəvətçilərin. Deyir ki, bax, birinci şək getməlidir, şək gedir insan. Birinci şək gedir. Sonra Allahın məxluqatına baxır və imanını, yəni Allahın, bax, bu mərhələləri keçməlidir. Bax, şəkki də necə sənə gətirir? Demir şək gələ birbaşa. Deyir ki, özünü zorla şək gələtdir. Allah vaxtı, bunlar həqiqətən cəhalətin ən pik nöqtəsindədirlər. Bax, deyir ki, dərhal deyir, iman eləmə. Sənə mən demirəm ki, dərhal inan. Bir düşün, bir düşün, bir fikirləş, səndə müəyyən bir vəsvəsələr və şək gələcək. O şəkkə çatana kimi, get, irəli get, şəkkə düş, şəkk elə, ondan sonra Allahın, bax, bu mərtəbələrdən artıq keç. Allahın kovni ayətlərinə baxmağa meyillən, bunu əzm et, bax, düzdür, sonra Allahı tanı və Allaha başda iman etməyə. Bax, bu mərhələləri sənin qarşında nə edir? Qoyur. Bunlar yəni, bu kəlam əhlinin içərisində nədir? Firqələşmədir. Də? Bir çox belə firqələşmələri var və bu çox belə deyək ki, insanları dindən çıxmasına, dindən azmasına səbəb olur. Elə bil ki, bir növ belə deyək də, sənə deyir ki, birinci, get gör ateist ola bilirsən. Hələ bir buna başla. Hələ bir çalış gör ateist ola bilirsən. Hələ iman etməyə hələ tələsmə. Hara tələssən ki? Hələ bir get gör ateist ola bilirsən. Ateist olmadansa heç gör bir deist ola bilirsən. Deist olmasan da heç gör bir içində şəkli, şübhəli, içi çürük bir müsəlman ola bilirsən. Ondan sonra gəl şeylə. Ondan sonra da başla o alimin dizinin dibinə get, bu alimin dizinə başla orada burada neynəməyə? Dəlili, ayəni qoy qırağa. Düş alimlərin dizlərinin dibinə. Yəni, başa düşsünüz, qardaşlar, bu. Yəni, bəzi insanlar bunu elə balaca məsələlər kimi başa düşürlər. Elə bilirlər ki, olan şeydir ki, dindir, fikir. Bunlar İslam düşmənlərinin, müsəlmanların içərisinə saldığı fikirlərdir. Onları rahat olan, gözəl olan dinimizdən uzaqlaşdırıb onları çətinə salmağadır bu. Bunlar insanlar üçün çətinləşdirməkdən başqa bir şey deyil. Bir çox insana sən qarşısına qoy, deyilən ki, nazar nədir, baxmaq dənib, mərifə nədir, şək nədir, elə insan elə sənin qarşısında başı şaşıracaq ki, bu nə çətin dindir sən mənə belə qarşıma qoymuşsan, bu nə deməkdir, bu mərhələlərdən keçməliyəm, sonra iman eləməliyəm. Bunu rahat iman etmək, bir də ağıllı bir insan çıxar, deyər ki, qardaş, bir rahat iman etmək variantı yoxdur. Əlhamdül, əslində var, bizim dinimizdə rahat iman etmək variantı var. Peyğəmbər s.ə.v qoyduğu və Allah Azəvə Cələn bizdən tələb etdiyi. La ilahə illallah, Muhammedə Rasulallah. İman edirsən, girirsən İslam'a. Ondan sonra nə qədər istəsən, bax. Nə qədər istəsən, marifəti və Allaha bilgini, Allaha tanımağı və artır. Bütün Allahın məxluqatı Allahın əzəmətinə çağırır onsuz da. Bütün hamısı onun elminə, qüdrətinə, yaratmasına, hikmətinə dəlildir. Elmi var. Amma bu sənin iman etməyə mani olmamalıdır ki. Bu sənin imanını artırmağa səbəblərdir bunlar. Və utanmadan da o Quran-ı Kərimdəki o dəlilləri gətirirlər. O Allahın kovni ayənlərinə baxmağa yönəldir Allah Azəvə Cəllə, onu gətirirlər. Allah Azəvə Cəllə onları biz imanımıza əngəl olsun deyə deyil. İmanımızı artırmaq üçün səbəblər olaraq qoyub onları. Subhanallahu ləzim. Əhl-i sünnə və cəmaə görə Lə iləhə illallah Muhammedə Rasulullah onun İslam'a girməsində səbəbdir. Kifayətdir. Bax, kifayətdir. Kəlam əhlinə görə isə birinci bu mərhələləri keçməlidir. Mükəlləfə ilk vacib olanlar bunlardır. İman etmək yox, bunlar. Sonra iman edir. Və bu da İslamda sonradan çıxmış zəlalətlərdəndir. Şeyx Salih Hüseyin Rahimovun gözəl bir faydası qarşıma çıxdı. İstədiyim onu sizə çatdırım. Şeyx Salih Hüseyin Rahimullah deyir ki, bir əməli etmədən öncə deyir, bax gör, onun üzərində Peyğəmbər sallallahu aleyhi və səlləmin,
peyğəmbərlərin sonuncusu olan Muhammed sallallahu aleyhi ve sellem möhrü var yoxsa yox? Möhrü var o əməldə. Bir əməl etmək istəyirsən. Bax məsəl üçün o ən yaxın qeyd elədiyimiz məsələlər kimi. Peyğəmbər sallallahu aleyhi ve sellemdən əlində bir dənə də olsa belə dəlil var. Varsa əməl et, yoxdursa uzaq dur, tərk elə. Çünki o nədir? O deyir, vallahidir o əməl səni ancaq Allahdan uzaqlaşdıracaq. Peyğəmbərin möhrü olmayan əməl səni ancaq Allahdan uzaqlaşdıracaq, Allaha səni yaxınlaşdırmayacaq. Çünki o Peyğəmbəri göndərən Allah Azze ve Celle insanları Allaha yaxınlaşdıran hər bir şeyin ən gözəl, ən rahat forması onunla bizə göndərib. Allaha yaxınlaşmaq istəyirsən, Peyğəmbər sallallahu aleyhi ve sellem öyrətdiyi ilə kifayətdən, o səni Allaha ən qısa yolundan ən rahat yaxınlaşdıran yoldur. Amma digər yolların hamısı nədir? Səni Allahdan uzaqlaşdırıb, Allaha gedən yolu sənə çətinləşdirən yollardır. Bax deyir ki, şeyx, məsələ deyir, sözün gözəlliyinə baxın, məsələ deyir, sənin Allaha, sənin istədiyin kimi ibadət etməyin deyil. Məsələ Allahın sənin necə ibadət etməyi istəməsidir. Allah, sən ibadət etmək istəyirsən, elhamdülillah, Allah necə istəyir səndən, sən ona bax. Sən, Allah sənin səni öz qarşısında necə qul görmək istəyir? Necə iman etməyi, necə etiqadı qurmağı istəyir? Sən o cür etməlisən. Özün istədiyin kimi yox. Özün istədiyin kimiyə gələndə bu nədir? Şər və fəsaddır. Havadır, nəfsi istəklər. Qəlbin zülməti və xəstəliyidir. Özün istədiyi, yəni nəfsi və uyğun gələn, nəfsinin istəkləri nədir? Qəlbin zülmətidir, xəstəliyidir. Bidət də elədir. İnsanı havaya tabi olmağa aparır. Bax, Uca Allah Azze ve Celle nə buyurur? Qasas surası 50-ci ayə. فَاِنْ لَمْ يَسْتَجِيبُوا لَكَ فَعْلَمْ أَنَّمَا يَتَّبِعُونَ اَهْوَاءَهُمْ Ayənin əzəmətinə baxın. Əgər onlar sənə cavab verməsələr, Peyğəmbər sallallahu aleyhi ve sellemin cavab verir, bil ki, onlar nəfslərinin istəklərinə uymuşlar. Əgər onlar sənə cavab verməsələr, bil ki, nəfslərinin istəklərinə uymuşlar. Bu ayənin bir hissəsidir. Ardını birazdan oxuyacağım. Yəni iki yol var. Üçüncüsü yoxdur. Ya sünnəyə tabi olmalısan, Peyğəmbər sallallahu aleyhi ve sellem yoluna tabi olmalısan, ya da nəfsi istəklərinə tabi olmalısan. Havava. Nəfsi istəklərinə. Ayədə nə deyir? Sənə tabi olmasalar, sənə tabi olsalar sünnəyə tabi olmuş olacaqlar. Sənə tabi olmasalar bir iki nəfsi istəklərinə tabi olacaqlar. İkincisi odur. Sünnəyə tabi olmayıb, öz nəfsi istəyinə tabi olmaq nədir? Səni bidətə salır və böyük bir azğınlığa səni salır. Ayənin davamına baxın, qardaşlar. وَمَنْ أَضَلُّ مِنْ مَنِ اتَّبَعْ هَوَاهُ بِغَيْرِ هُدًا مِنَ اللّٰهِ اِنَّ اللّٰهَ لَا يَهْدِ الْقَوْمَ الظَّالِمِينَ Yaxşı, bunlar sənə tabi olmadılar, öz nəfsi istəyinə tabi oldular. Bunun təhlükəsi nədir? Allah Azze ve Celle ayənin eyni ayədir, ayənin sonunu belə gətirir. Allahdan bir doğru yol göstəricisi gəlməyincə, öz nəfsinin istəyinə uyandan daha çox azmış kim ola bilər? Allahu Akbar. Daha çox. وَمَنْ أَضَلُّ Bundan da azğını var yəni. Bundan daha çox azmış kim ola bilər? Ən azğını budur. Ən azmışı budur. Allahdan gələn bir dəlil olmadan öz nəfsi istəyinə uyan. Bunu Allah Azza ve Celle ən azmış yol adlandırır. Sonra da ayənin sonunda deyir ki, şübhəsiz ki, Allah zalim adamları doğru yola yönətməz. Qasas surəsi 50-ci ayə. Deməli, qardaşlar, bizim qarşımızda iki yol var. Ya Allahın göndərdiyi Peyğəmbərə öz nəfsi istəyindən danışmayan, danışdığı ancaq vəhi, Allahdan olan təqin olana uymalısan, haqq yola gedəcəksən. Ya da ki, onu bir kərənə qoyacaqsan, öz nəfsi istəyə tabi olacaqsan, bax, bu Allahın Azze və Cəllənin buyurduğu ən azmışlardan olacaqsan, Allah qorusun. Ona görə, bax, sünnəyə biz dəvət eləyəndə, sünnəyə tabiəsi dəvət eləyəndə, bax, bunu nəzərə tutub dəvət eləmək ki, yəni qurtuluş yoludur bu. Seçim deyil. Bunu da seçə bilərsən. Ona da xeyr. Bu sənin qurtuluş yolundur. Başqa qurtuluş yolun yoxdur. Allah Azze ve Celle göndərdiyi Peyğəmbərin dəvətindən, onun göstərdiyi yoldan başqa qurtuluş yolu yoxdur. Sən iki seçim qarşısındasan. Yox, əgər sən o Peyğəmbər sallallahu aleyhi ve sellemin gətirdiyini tabi ol, öz nəfsi istəklərinə tabi olsan, bunun altında bir çox fəsadlar, bəlalar var. Bax, onlardan biri, sən Peyğəmbər sallallahu aleyhi ve sellemin haqqı çatdırmamaqda ittiham etmiş olursan.
Biz iman edirik ki Allah Azze ve Celle buyurur ki El-yevme ekmeltu lekum dinekum ve etmemtu aleykum ni'meti ve raditu lekumul islame dine. Bugün İslam'ı kamil ettim ve size olan nimetimi tamamladım ve İslam'ı din olarak size seçtim, beğendim, razı kaldım bundan. Bak, kamil bir dinden gelir söhbet. Kamil dinden gelir söhbet. Allah Azze ve Celle kamilleştirip bu dini. Sonra başka ayet diyor ki Ya eyyuhar rasul bellig ma unzileylek. Ey elçi, sana indirileni davet et, onu çattır. Ve Peygamber sallallahu aleyhi ve sellem de Allah Azze ve Celle'nin bu indirdiği kamil dini çattırıp, vazifesini kamilleştirip, tamlaştırıp. Yani Peygamber sallallahu aleyhi ve sellem'in getirdiğinden başkasını seçmeyin, başkasının ardınca gitmeyin. Peygamber sallallahu aleyhi ve sellem'in bakamen o kamil dini çattırmamakla itham eləməyin. Bundan da əlavə desen ki, yox, Peygamber özündə olan hamısını çattırıp, yaxşı, onda sənin dediğini Peygamber sallallahu aleyhi ve sellem bilmirdi. Peygamberi sallallahu aleyhi ve sellem cehalətdə ittiham eləməkdir. İmam Malik rahimehullah deyir ki, kim dində bir bidət çıxarar və onu gözəl adlandırarsa, Peygamber sallallahu aleyhi ve sellemin risalətə xəyanət etdiyini iddia etmiş olar. İmam Malik rahimehullah, ümmətin alimi, imamı, gör nə gözəl fəhimlə, fikhlə bunu izah edir bizə. Kim dində bir bidət çıxarar, sonra o bidətin gözəl olduğunu deyərsə, Peygamber sallallahu aleyhi ve sellemin risalətə xəyanət etdiyini demiş olar. Və bu az öncə oxuduğum ayəni oxuyur. Deyir. Bugün sizin dininizi kamilləşdirdim. Kamil olan dinə nə əlavə eləyə bilərsən ki sən? Ona görə qardaşlar, uca Allahdan dərəm ki bizləri Peyğəmbər sallallahu aleyhi ve sellem o pak sünnəsinə sarılanlardan, onun yolundan gedənlərdən etsin. Və sonradan çıxmış olan o azğın firqələrin şərrindən bizi qorusun. Biz bidət firqələrdən, bidətə düşmüşlər, bir dəvət elinə sünnəyə düşdükləri bidətləri tərk etməyə çağıranda bizə nə gətirirlər həmişə? Mən filan alimi o alimin yoluna gedirəm. Sənin dediyini o bilmirdi. Nətər ola bilər ki, o boyda alim onu bilmirdi. Sən bildin, o bilmədi və s. belə. Və biz az öncə oxuduğumuz hədisi də nə gördük? İmam İbn Həcər nə faydanı çıxartdı? Rahimehullah. Deyir ki, bu dəlildir ki, hətta böyük sahabələr, nə ki böyük alimlər, hətta böyük sahabələr Ömər kimi, Abu Bəkir kimi, Allah onların hər birinə razı olsun, sahabələrə belə bəzi dəlillər çatmamışdı. Onlardan biri elə Ömər radiyallahu anhun gəlib qapısını döyən sahabə. Gəlib qapısını döyür 3 dəfə, sonra çıxır gedir, Ömər radiyallahu anhu bunun sünnədən olduğunu bilmirdi. Və o qissəni bilirsiniz hamınız. Bilmirdi, çatmamışdı ona dəlil. Halbuki sünnədə var, 3 dəfə qapını döyürsən, açmasalar çıxırsan gedirsən. Ömər radiyallahu anhu çıxır hisslənir, hara gedirsən qapını döyüb. Sən deyir, mənə bunu sübut eləməsən, dəlil getməsən, səni cəzalandıracam. Sonra sübut olur, hətta o qövmə gedir, orada qövmdir ki, bizim böyüklərimiz yox. Balacalarımız cevap verəcək buna. Peyğəmbər sallallahu aleyhi ve sellemdən buna dair bir hədis olduğuna. Ömər radiyallahu anh bilir. Bu onların şəhnini aşağı salmır. Burada diqqətli olun qardaşlar. Bu səhabələrin şəhnini aşağı salmır. Onlar ümmətin ən bilginləri, ən alimləridir, ən üstünləridir, ən fəzilətliləridir. Biz bunu qəbul edirik. Bunu demək səhabələrə tən eləmək deyil əsla. Biz bunu qəbul edirik. Ümmət icma eləyib ki, səhabələr ümmətin ən xeyirləridir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, "Lə təsubbu əshabi, mən səhabələrimi söyməyin." Sizlərdən birinin Uhud dağı boyda qızılı olsa, onu Allah yolunda infaq eləsə, onlardan birinin bir ovuc sədəqəsinə və ya yarım ovuc sədəqəsinə çatmaz. Demir, yarım ovuc və ya bir ovuc qızıl. Qızılı müqayisə eləmir Peyğəmbər sallallahu aleyhi ve sellem. Deyir, sizlərdən birinin Uhud dağı boyda qızılı olsa, Uhud dağı da böyük bir dağdır Mədinəyə gedənlər görüb. Onlardan birinin bir ovuc qızılı demir, bir ovuc sədəqəsi deyir. Ola bilər o arpa ola bilər, ola bilər xurma ola bilər, bir ovuc xurma. Bir ovuc deyir, sonra deyir, yarısına da çatmaz. Bir ələ nə qədər xurma sığar, nə qədər arpa sığar, nə qədər sədəqə sığar. Sənin Uhud dağı boyda qızıl sədəqə eləmək ona çatmaz. O, bu məsələdə biz yəqinik, səhabələrin heç kim fəzilətə çatamaz. Bizim toxunduğumuz məsələ odur ki, alimlərin toxunduğu məsələ odur ki, səhabələrin hər hansı birinə, hər hansı bir dəlil, bax bu cür dəlillər çatmaya bilərdi. Və bu onların şəhnini aşağı salmır. Əksinə bu bizə dinimizi doğru düzgün bir şəkildə yaşamağımıza kömək eləyən məsələlərdəndir. Bax, indi yenə sözümü hara gətirəm. Desələr ki bizə, məsələn, alimlər, imamlar bilmədi sənin dediyini. Yaxşı, gəl görək. Həmən o alimlər özləri də sənin kimi deyiblər. Sən yanaşdığın kimi yanaşıblar. Mən nə deyirəm, mən dediyimi götürün, gedin deyiblər. Bax, onlardan ən birincisi Əbu Hanifə rahimehullah. Ümmətin fəqihlərindən, düzdür, böyük alimlərdən. Gör, nə deyir? Deyir ki, İzə sahəl hədis fəhüvə mədhəbi.
Əgər hədis səhih olarsa, o mənim məzhəbimdir. İndi get Əbu Hanifənin yolunu getdiyini iddia edənlərə bu hədisi oxu. Sən bunu deyən ki, hədis səhih olarsa, o onun tutub getmək lazımdır. Sənə deyəcək ki, o bizim məzhəbdə elə deyil axı. Sənin məzhəbin imamı ama belə deyir. Hədis səhih olarsa, o mənim məzhəbimdir deyir. Səhih hədis varsa, Əbu Hanifənin də məzhəbi odur. Əbu Hanifə də hədislərlə gedir. Amma ola bilər ki, hansısa bir məsələdə Əbu Hanifəyə hansısa hədis çatmayıb, onun ona görə ictihad eləyib, başqa bir qiyas eləyib, başqa bir dəlilə görə, əlinə çatan başqa bir dəlilə görə başqa bir hökm verir. Amma sənin üzərinə düşən vacib nədir? O alimdir. O savabını onsuz da qazanır. Alim ictihad eləyir, əgər xata eləsə belə bir savabını qazanır. Doğru deyərsə iki savabı. Amma sən müqallid kimi o alim deyib, mən gözüm görə-görə, bilə-bilə səhih hədisə əks əməl ona təqlid edirəmsə, onun sözünü götürüb gedirəmsə hədisə müxalif, sən artıq alimlərin bir çoxunun dediyi kimi həlakin ucundasan, uçurumun kənarındasan, sən təhlükədəsən. Sənə üzür deyil. Alimin sözü dəlil deyil. Alimin sözünün özünün dəlilə ehtiyacı var. Alimlər məsum deyil. Alimin danışdığı söz vəhi deyil. Onlar vəhi ilə danışırlar. Ha, ola bilər ki, hansısa bir məsələdə xata eləyə bilərlər. Hörmətlərini saxlamaqla, onları aşağılamadan, onların o özlərinin də öyrətdiyi ilə nədir? Biz səhiyyət tabi oluruq, hədisə tabi oluruq. Bax sonra, yenə Əbu Hanifə rahimehullah gör nə deyir? Lə yəhillu li əhədin ən yəfti bi qavlinə mə ləm yə'ləm min eynə qulnəhu. Heç kimə icazəli deyil ki, bizim dediyimiz sözün hardan götürüb dediyimizi bilmədən bizim sözümüzlə fətva versin. Həlal deyil, deyir buna. Heç kəsə həlal deyil ki, deyir, bizim sözümüzlə fətva versin və bizim o sözü nəyə əsasən dediyimizi bilməsin. Bunu bilmədən eləməsi halal deyil. Sonra gör nə deyir? İdə qultu qovlən. Bax, biz düşünürük ki, bir müsəlmanlar olaraq, müsəlman qardaşlarımızdan zənnimiz budur ki, onlar həqiqətən haqqı axtarırlar. Sadəcə xəta eləyiblər. Biz onları yuxarıdan aşağı baxmırıq, haşa lillə. Biz onlara qardaşımız kimi, bir müsəlmanlar kimi canımızın yandığından deyirik bu şeyləri. Canımız yanır. Biz istəyirik ki, onlar bu xəta üzərində qalmasınlar. İnnəməl müminuna ixva. Həqiqətən müminlər qardaşdır. Əl-muslim, axul-muslim. Müsəlman, müsəlmanın qardaşıdır. Düzdür? Biz bunlara görə deyirik. Yəni, qardaşıq. Qoy qardaşlığımız da bu kamil din üzərində, gözəl əsaslar üzərində olsun. Səhih. Bax gör nə deyir İmam Əbu Hanifə, rahimehullah. İdə qultu qavlan, əgər mən bir söz desəm, yuxalifu kitaballah və xəbərur rasul sallallahu əleyhi və səlləm, fətruku qavli. Əgər deyir mən bir söz desəm və o söz Allahın kitabına və peyğəmbər sallallahu əleyhi və səlləm xəbərinə müxalif olarsa, mənim sözümü tərk edin. Allahın sözünə və Peyğəmbərin sallallahu aleyhi ve sellem sözünə müxalif bir söz desəm, mənim sözümü tərk edin. Əbu Hanifə rahimehullah olan bu sözünü eşitəndən sonra biz Əbu Hanifənin bu insanların bidətlər çıxarıb, özlərinə Əbu Hanifəyə nisbət etməsini, hədisi də göstərirsən, dəlili də göstərirsən, yenə də deyir ki, Əbu Hanifə belə deyib və ya başqa alim, elhamdülillah Əbu Hanifə rahimehullah əvvəlindən də sonundan da bu şeydən uzaqdır. Amma o insanlar məsuliyyət daşıyırlar. Sonra ikinci Məlik ibn Ənəs rahimehullah. İmam Məlik gör nə deyir? İnnəmə ənə bəşərun uxti və usib. Mən deyir bir insanam, bəşərəm. Düz də deyə bilərəm, səhv də deyə bilərəm. Fənduru fi rəyi. Mənim rəyimə baxın deyir, mənim sözümə baxın. Fəkullu mə vafəqəl kitab və sünnə fəxuduhu. Kitab, Quran və sünnəyə müvafiq olanı götürün. Uyğun olanı götürün. Və kullu mə ləm yuvafiq kitəbə sünnə fətrukuhu. Quran və sünnətə uyğun olmayan, müvafiq olmayansa tərk edin. Baxın Quran və sünnətə. Sənin bir gün qabağva bir İmam Malik rahim olan bir rəyi çıxdı. Bir də Quran və sünnətdən onun rəyinə müxalif bir söz çıxdı. Sən hansını götürməlisən? Quran və sünnəyə tabi olmalısan. İmam Malik özü sənə bunu deyir. Bunu öyrədir tələbəsində. Necə də ola bilər ki, Əhl-i Sünnə və Cəmaa alimi başqa söz desin. Əhl-i Sünnə və Cəmaa alimlərinin ədəbi, elmi bunu gərəkdirir. Amma sən deyirsən ki, nətər ola bilər İmam Malik bunu bilməsin. Açıq aydın hədis sənin gözünün qabağında. Dəlisən, dəlili götürmürsən, deyirsən ki, İmam Maliki suçluyursan sanki ki, nətər olur, bilirdi. Yəni, bilməyə bilər də. Və sonra, Əş-Şafi rahimehullah, İmam Şafi gör nə deyir? Qalə, məhmə qultu min qavlin əv əssaltu min aslin
fihi an Resulullah sallallahu aleyhi ve sellem li hilafi ma kultu, eğer bakmayarak özde İmam Şafii rahmetullahi aleyh nece bunu şeyle tefsilatınca hansı esaslarla demiş olsam belə, hansı sözlerle öz rəyimi gücləndirsəm belə, mənim o güclü əsaslandırdığım, güclü bildiyim rəy Peyğəmbər sallallahu aleyhi ve sellemin sözünə müxalif olarsa, fəlqovl, hikmətə, sözün gözəlliyinə baxın, fəlqovl mə qali Rasulullah sallallahu aleyhi ve sellem, vəhvə qovli, belə olan məqamda deyir, mənim sözüm, baxmayaraq ki, nə qədər gücləndirmiş olsam da, güclü əsaslar gətirmiş olsam da, Peyğəmbər sallallahu aleyhi ve sellem sözünə müxalif olarsa, söz, yəni nə deməkdir? Əl-qavl, yəni qəbul olan söz, gerçək rəy, görçək fikir Peyğəmbər sallallahu aleyhi ve sellem dediyidir. Mənim də sözüm onun sözüdür. Mənim də sözüm nəticə etibarilə elə Peyğəmbər sallallahu aleyhi ve sellem sözüdür. Allahu akbar. Bundan da açıq aydın izah ola bilər, bundan da gözəl bəyan ola bilər. İndi isə deyir ki, axı İmam Şafi filan dəlili gətirmişdi, filan əsaslandırır. Elə İmam Şafi rahimə özü deyir də, nə qədər əsaslandırmış olsam belə, nə qədər dəlilləndirmiş olsam belə. Sonra bayaqki sözü İmam Şafi rahim olan kimə Peyğəmbər sallallahu aleyhi ve sellemdən bir sünnət bəlli olarsa, aydın olarsa, başqa bir kəsin sözünə görə deyir, onu tərk etməsi halal deyil. Fəttəbi'uhə və lə təltəfidu ilə qavli əhədin. Ona deyir tabi olun. Peyğəmbər sallallahu aleyhi ve sellem sözünə tabi olun. Başqa heç bir şey meyl eləməyin. Sonra bayaq İmam Əbu Hənifə rahimehullah dediyi söz İmam Şafii rahimehullah deyib. Deyir ki: "İzə sahəl hədis fəhuvə məzhəbi." Əgər hədis səhih olarsa, o mənim məzhəbimdir. Sonra gör nə deyir İmam Şafii rahimehullah. "Kullu məsələtin sahha fiha'l xəbərən Rasulullah sallallahu əleyhi və səlləm 'ində əhlil naql bi xilafi mə qultu fə anə rəciun 'anha fi hayati və ba'də mauti." Mənim dediyim söz xəbər əhlinin, nəql əhlinin Peyğəmbər sallallahu aleyhi ve sellemdən gətirdiyi bir xəbərə müxalif olarsa, istənilən bir məsələ, səhih olaraq varid olarsa ki, xəbər, nəql əhli, ravilərdən belə bir xəbər gəlib Peyğəmbər sallallahu aleyhi ve sellemdən, mənim sözümə müxalif, bax, mənim sözümə müxalif Peyğəmbər sallallahu aleyhi ve sellem xəbəri gələrsə deyir. Sözün sonuna bax, mən deyir, həyatımda da, hətta ölümümdən sonra da öz sözümdən dönürəm. Alimin sidqinə, alimin ixlasına, alimin bəyanının açıqlığına, gözəlliyinə bax. Mən deyir, Peyğəmbər sallallahu aleyhi ve sellemdən səhih gələn bir xəbərə müxalif bir söz deyərəmsə, həyatımda da, ölümümdən sonra da ondan dönürəm. Sən necə olur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem açıq aydın sözü var ortada, sən İmam Şafinin adından söz gətirirsən və Peyğəmbər sallallahu aleyhi ve sellemin səhih olan rəvayətinə, hədisinə qarşı çıxarırsın. İmam Şafi rahimehullah özü sənin bu əməli özü rədd edir. Sözlərin əzəmətinə baxın. Deyir ki: "İzə ra'aytumuni aqulu qawlan və qad sahhan nabi sallallahu aleyhi ve sellem xilafuhu fa'lamu an aqli qad dahab." Əgər deyir məni görsəz ki, bir söz deyirəm və Peyğəmbər sallallahu aleyhi ve sellemdən bunun əksi var, fə bilin ki, artıq mənim ağlım gedib. Yəni burada İmam Şafii rahimehullah onu deməsi, yəni mən görə-görə Peyğəmbər sallallahu aleyhi ve sellemdən səhih bir rivayətin, səhih bir xəbərin olduğunu bilə-bilə onun əksinə bir söz desəm və o gün bilin ki, artıq mənim ağlım gedib. Yəni mən ağlım başımda ola-ola, özümdə ola-ola və o səhih hədisi görə-görə bunun əksini heç vaxt demərəm. Əgər belə bir şey olsa, artıq bilin ki, mənim ağlım başımdan gedib. Və ağlı başından gedən adamdan da söz qəbul olunmur. Din götürülmür, nəql götürülmür, hədis də götürülmür. Və İmam Şafii rahimehullah bundan ən uzaq olanlardandır. Yəni İmam Şafii rahimehullah əgər hədis səhih olardısa, dərhal onu din olaraq qəbul edər, əməl edərdi. Sözə bax. فَكُلُّ مَا قُلْتُ فَكَانَ عَنْ نَبِيِّ صَلَى اللّٰهِ سَلَّمْ خِلَافُ قَوْلِ مِمَّ يَصِحْ فَحَدِيثُ النَّبِيِّ صَلَى اللّٰهِ سَلَّمْ اَوْلَى فَلَا تُقَلِّدُونِي. Mənim dediyimdir, her bir söz Peygamber sallallahu aleyhi ve sellem'in sözüne müxalif olarsa, sahih olarak Peygamber sallallahu aleyhi ve sellem'in sözünü götürməlisiniz. Məni təqlid etməməlisiniz. Məni təqlid etməkdənsə Peygamber sallallahu aleyhi ve sellem'in dediği sözü götürməyiniz daha əvlədir, daha üstündür. Sözə bax. كُلُّ حَدِيثٍ عَنْ نَبِيِّ صَلَى اللّٰهِ سَلَّمْ فَهُوَ قَوْلِي وَإِنْ لَمْ تَسْمَعُوهُ مِنِّي. Peyğəmbər sallallahu aleyhi ve sellemin her bir hədisi mənim sözümdür. Hətta o siz o sözü məndən eşitməsəz belə. Deməli, bu söz nə deməkdir? Bugün mən sənə bir dənə səhih hədis oxuyuram və bu Peyğəmbər sallallahu aleyhi ve sellem həqiqətən səhih olaraq varid olub, səhih sözdür. Deməli, bu eyni zamanda da İmam Şafii özü deyir ki, mənim də sözüm, yəni mən onu dəstəkləyirəm, onu qəbul edirəm, onu təbliğ edirəm. Hətta mən o sözü demiş olmasam belə.
Deməli buna müxalif İmam Şafinin başqa bir sözü varsa, sənə vacibdir ki elə İmam Şafi rahimehullah müxalif olan sözünü tərk edib bunu götürəsən. İmam Əhməd rahimehullah 4-cü olaq görün nə deyir? لا تقلدني ولا تقلد مالكا ولا شافعي ولا الأوزاعي ولا الثوري. Nə deyir məni? Nə Maliki, İmam Maliki, nə İmam Şafini, nə Avzaini, nə də Savrini deyir təqlid etmə. Və xud min heythu axadu. Onlar hardan götürürlərsə sən də oradan götür. Yəni Quran və sünnədən. Quran və sünnəyə yönə. Əl-ittibə əsl tabiəçilik nədir? Ən yettəbi'r raculu mə cəə an nəbi sallallahu aleyhi səlləm və ən əshabihi thumma huva min ba'di təbiyyinin xayyar. Əsl tabiəçilik odur ki deyir, Peyğəmbər sallallahu aleyhi səlləmdən gələnlərə tabi olasan, ondan sonra gələn sahabələrin yoluna tabi olasan və ondan sonra gələn tabiyinlərdə isə deyirsən seçim qarşısındasan. Amma sahabələr və Peyğəmbər sallallahu aleyhi səlləmdən gələnə nədir? Tabi olursa. Bu ittibadır. Sonra nə deyir? İmam Əhməd Rəyül Əvzai və Rəyül Məlik Rəyül Əvzai və Rəyül Məlik və Rəyül Əbi Hənifə kulluhu rəyün və huvə indi sivə və innəməl hüccətü fil əthər. İstər deyir Əvzainin, istər Məlikin və Əbu Hənifənin rəyləri, sözləri, məsələlərə, baxışları hamısı deyir mənə görə eynidir. Yəni rəydir. Hüccət sadəcə əsərlərdədir. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləmdən gələn xəbərlərdədir. Hüccət odur. Amma alimlərə gəldikdə isə rəydir. Hüccət deyil. Bax budur. Əsas qaya budur qardaşlar. Alimlərin sözləri hüccət dəlil deyil. Hüccət nəqildir. Əsərlərdir. Naslardır. Sonra gör sonuncu olaraq və bu da bizi bu məsələdə ehtiyatlı və diqqətli olmağımıza çağıran bir sözdür. Buyurur ki İmam Əhməd rahimehullah Mən radd hadisə Rasulullah sallallahu aleyhi ve sellem fəhuvə alə şəfə hələkətin. Kim Peyğəmbər sallallahu aleyhi ve sellemə gələn bir hədisə hədisi rədd edərsə, qəbul etməzsə, o həlakın kənarındadır. Uçurumun həlakın kənarındadır deyir. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellemdən gələn hədisləri alə-rəs vəl-ayn, başımız və gözümüz üstə dərhal nə edirik? Səhihdirsə qəbul edirik, təsdiqləyirik. Ona qarşı çıxmaq cürətini heç kim özündə tapmasın, heç kim özünə verməsin. Allah qorusun, bu həlakin nə idi? Elə özüdür. Uca Allahdan dərəm ki, bizlərə eşidib faydalanadı etsin. Allah subhanahu wa ta'ala bizləri özünün pak və nurlu yoluna yönətsin. Bu yolda bizi sabit etsin. Həqiqətən, haq yol, doğru yol, cənnətə aparan ən qısa yol, ən gözəl yol, tək bir yol, o da Peyğəmbər sallallahu aleyhi ve sellem yoludur. Və subhanəkə Allahümə hamdik, əşhədu ən la ilahə illə ənt, əstəğfiruka və ətubu ileyk.